Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yanvarın 7-sində səhər saatlarında Bakı şəhərindəki Aslan Muradov adına 84 nömrəli tam orta məktəbdə yanğın baş verib. Bakı şəhəri üzrə təhsil idarəsindən bir aza verilən məlumata görə yanğın məktəbin 2-ci mərtbəsində baş verib. Məktəbin müəllim və şagird heyəti təxliyə olunub. Dövlət yanğından mühafizə xidmətinin yanğından mühafizə bölmələri tərəfindən yanğın qısa müddət ərzində söndürülüb. Yanğın zamanı xəsarət alan olmayıb. Bugün məktəbdə dərslərin distant qaydada davam etdirilməsi nəzərdə tutulur. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri tərəfindən həyata keçirilən operativ və təxirəsalınmaz tədbirlər nəticəsində yanğının geniş əraziyə yayılmasının qarşısı alınıb. Məktəb binasının qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürülüb.